Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Bu gün sizə Abşeron rayonu, Saray qəsəbəsində yerləşən bina üslubunda, qala kimi möhkəm, çox gözəl bir tikilini təqdim edirəm. Dəyərli izləyicilər, yəni videodan görəcəksiniz ki, ev necə möhkəm tikilib. Belə bir 3 mərtəbəli Həyət evidir. İstəsəzmi onun 4 mərtəbədə eləyə bilərsiniz, 5 mərtəbədə eləyə bilərsiniz. Hər bir tərəfdən, 4 bir tərəfdən kolonla, hər mərtəbəsi monolit, plus hər mərtəbənin kəməri atılıb. Çox gözəl, super bir evdir. Yəni bundan o tərzə ola bilməz. Həqiqətən, sözün əsl mənasında. Bun buradan evin necə tikilməyini, kolonları görsənir. Və bina kimi tikilmiş, möhkəm evdir. Hər bir tərəfi qoşa daşdır. Duz gölünə baxan panoraması var. Masazırdan saraya gəldikdə sarayın girişi tərəfindədir. Bura birinci mərtəbəsi qaraş, zil zəmidir. Yəni mərtəbə hündürlüyündə də istəsəz buranda otaq kimi istifadə edə bilərsiniz. Burada yerləşir deməli. Belə bir hündür qaraş, hündürlüyü hardasa 3 metrdir. Buranda yəni otaq kimi istifadə etmək olar. Burda köməkçi otaqlar yerləşir. Çox gözəl, çox möhkəm evdir. 4 sot torpaq sahəsindədir. 6-7 otaq sayı var. Dəyərliz izləyicilər, baxın, qalxırıq indi evin birinci yaşayış olan birinci mərtəbəsinə. Burdan kolonlar gəlir. Gördünüz, bura manayt betondur. Çox super yerdə yerləşir, hündür yerdə birbaşa düz gölə baxan mənzərəsi var. Hündürlük də ki 3 metrdən artıqdır. Hardasa 3.50-4 metrə yaxın hündürlüyü var. Burada yerləşir qonaq otağı. Qonaq otağın geniş panorama pəncərəsi var. Tikilişə baxın, necə möhkəm tikilib. Yəni belə tikilişli evlər az-az hallarda olur. Əs sahibi bu evə çox pul qoyub. Burada evin mətbəxidir. Mətbəx də deyə bilərəm ki, hardısı qonaq otaq ölçüsündədir. Piləkanlar burada yerləşir. Belə bir hamam otağı. Hamam otağı bu makler evlərinin zalı boydadır, dəyərliz izləyicilər. Çox göy bir hamam otağı var. Bura bir yataq otağıdır. Geniş yataq otağı. Bütün pəncərləri qarşısı açıq, gündür, təmiz havalı, nəm olmayan ərazidə və birbaşa duz gölünə baxan çox gözəl panoraması var. Deməli, 2-ci mərtəbədə yerləşir. Pələkanları qalxdıqda sol tərəfdə ən eyni qaydada hamam və sanuzel və buranı ara kəsməklə bölüb sanitar qovşaq və hamam kimi istifadə edə bilərsiz. Belə bir üstünlüyü var ki, evin baxın bu hissəsi də betondur. Ya mərtəbə qaldıra bilərsiniz, ya da ki, terras kimi də saxlaya bilərsiniz. Bura bir otaq. Otaq sayı çoxdur, hardasa 6-7 otağı var. Bura digər bir otaq. Digər bir otaq. Və bura dəyərliz izləyicilər, böyük otağı. Burdan eyvandı, Qalxa terrastan sizə ərazini göstərim. Sənəd qaydasındadır. Çıxarış mülkiyyət kupca, fərdi yaşayışdır. Bura isə evin yan hissəsidir. Baxın. Belə bir danışıcısı var. Bura da betondur. Buranı terras kimi və yaxud da ki, yəni qaldırıb ev kimi də istifadə edə bilərsiniz. Birbaşa düz gölünə baxın, çox gözəl. Mühtəşəm bir panorama ça var. Ərazidə də, yəni qonşuluqda da bu tipdə iki mərtəbəli evlər mövcuddur. Qiymət 65.000 manatdır. Zəng vurub maraqlana bilərsiniz.